Bağışlar namısın, böyle balaca çubuk boyda bir özümü saçmışam bura. Su arkının kenarına indi böyle fela 20 ildi de. Böyle fela ağaç olur. Kölgesinde de otururuz. Bir vaxtlar polis mundirində keçmiş Sovet İttifaqını qarış-qarış gəzən Qubat Vəliyev 31 il polis zabiti işləyib. O 1993-cü ildən bəri İmişli rayonunda Qaradonlu kəndində köçkün həyatı yaşayır. Yaşadığı yer də simvolik sayıla bilər. Ötən əsrin 30-cu illərində hərbi zastava üçün tikilmiş ambar. 93-cü il avqustun 17-sində mənim doğma kəndim işğal olundu. Həyat yoldaşım, qoca anam, 4 uşağım. Məcburi vəziyyətdə öz kəndimizdən, öz rayonumuzdan çıxdıq. Və çox çətinliklərlə üzləşəndən sonra axır gəlib İmişlinin Qaradonlu kəndində məskunlaşdı və hal-hazıra qədər də orada yaşayırıq. Keçmiş polis sabiti yaşadığı evin şəraitindən narazıdır. Başqa məcburi köçkünlər kimi ona da ev vədi verilib. Amma hələ xəbər yoxdur ki, yoxdur. İcra başçısının bir dəfə qəbulunda olmuşam, Füzuli icra başçısı. Deyib, bu ya orada qəsəbə salınacaq. Salınanda ev verərik. O qəsəbə də hələ salınmır. Qubat Vəliyev xidməti başa vurandan sonra bir müddət burada yaşayıb dəyişilib. Eyni vaxtda Qazaxıstanda Almatı milis məktəbinə daxil olub. Sonradan təhsilini Moldovanın Kişinyov şəhərində davam etdirib. 10 il Odessa Kişinyov nəqliyyat milisində növbətçi müvəkkil çalışıb. Unudulan zabit aldığı təqaüddən narazı olmasa da diqqətsizlikdən cilələnir. Mənəvi zövq almaqlıq bir şey yoxdur. Mənəvi zövq alası bir iş yoxdur. Elə köhnə eyni şeylərdir, təkrar olunur. Gələn yox, qohum olanlar da başıda, nə bilim, orada, burada. Gələn yox, bir maraqlanan yox, bir gedən yox. İkimiz də yaşlı adamıq. Uşaqlarım da gələ bilmir, onları mən ittiham eləmirəm. Nədən ki, gəlib getməyə pul lazımdır. Onlar ailələrin çox çətinliyi ilə yaşadırlar, saxlayırlar. Qubat Vəliyev başqa ölkələrin təcrübəsinə diqqət çəkir. O bildirir ki, qərb ölkələrində polis təqaüdə çıxsa da, dövlət ona qayğı göstərir, sosial durumu ilə maraqlanır. Keçmiş zabit xidmətinə layiqli dəyər verilmədiyini deyir. Bütün Avropa ölkələrində zabit qeydiyyatda olur və zabitin həyat tərzi ilə, məişət məsələləri ilə maraqlanırlar. Amma təəssüflər olsun ki, burada nə soruşan var, nə tər yaşayırsan, nə soruşan var ki, sənin nəyin çatışmır. Mən 31 il xidmət eləmişim. 31 illik xidməti nə tər qiymətləndirilir? Mənə maddi yardımdan çox mənəvi yardım, mənəvi dəstək lazımdır, onu da göstərmirlər. Anı bunun bu humanist normaları. Azı humanistdən danışırsan, humanistlikdən. Yaşı 70-i ötən keçmiş zabit 22 ildir köçkün həyatı yaşayır. Polis işinə indi də marağını saxlayıb, amma keçmişlə müqayisədə indi polislərin sosial durumunu heç də yaxşı saymır. Polisin günü yeyib içməkdə keçir. İndikilər acdır, indikilər neynəsinə?